Ay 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 gördüm aktifsiz moş oldu. Ne kadar adam var hala serverde. Ya hayır biz. Bugün danışacağım hekayə çox ibrətamiz, çox mənalı bir hekayədir. Bir dostluq hekayəsidir. 20-ci əsrdə Mark Soxçivədə bilet hamı incənəz izah elədim ki sus. Mark şey mikrofonu prosta danışma mikrofonu bağlamasaz da olar. Bu arada hoş geldin sən gözlədim elə. Hə, babşim, bugün yığdım uşaqları ki, uşaqlara maraqlı bir hekayə danışım. Hə, deməli bu hekayə baş verir 20-ci əsrdə, indi 21-ci əsrdə bildiyimiz kimi. Bilməz olaydıq. 20-ci əsrdə belə bir bioloq da, yəni heyvanlarla zooloq, heyvanlarla məşğul olan bir zooloq olur. Həmən zooloq Amerikalı olur və köç eləyir Afrikaya, sırf oradakı heyvanları araşdırmağa. Bu zaman yerli qəbilələrdən biri ilə üzləşir. Görür ki, yerli qəbilə bilirsiniz də nizə ilə falan heyvanları ovlayan falan. Həmən o adamlar bir dənə fil ovlayırlar. Fil balası. Və öldürməyə çalışırlar. Nizəni atıblar ayağından. Fil yıxılıb orada. Fili parçalayacaqlar ki gəlir bu qoymur onları. Qarşısına alır. Qovur adamları. Tüfəngi falan silahı zadı yəqin olub. Və fili xilas edir. Filin valideynlərini tapamır yəqin ki. Və fili başlayır saxlamağa. Özünlə belə bir yerdə öz onların lageri olurdu orada. Hə, kamp olur. Kampında ətrafında saxlamağa. Beləliklə illər keçir, bu zooloq öz araşdırmasını aparır. Niyə deyəndə təsadüfən elə alındı da. Yəni fili xilas edir, fil buna bağlanır. Bu da aparıb tutulaya bilməz ki. Və illər keçir, fil böyüyür, tərk eləməli olur alim oranı, zooloq, yəni araşdırmasını aparır, işini yazır, kitabını yazır. İllər keçir, zooloq işini görür, kitabını yazır, hər şey zor, hər şey, vəziyyət zor, gül, çox mənalı hekayədir, maqa, xıra kimi qulaq az. Fillə çox çətinliklə ayrılır, yəni fillə çox yaxın dost olurlar, yəni fikirləşin, cəmat evdə pişik saxlayır, pişik qədər yaxındır fil ona. Vəbşim, zooloq məcbur evinə aparmayacaq ki, Amerikada 20-ci əsrdir, kim evdə fil saxlayır? Fili saxlayır orada, Afrikada və qayıdır gəlir Amerikaya. İllər keçir, 10 il, 15 il, yəni bütün bu hekayələr unudulur, gedir və bir gün həmən o tanımış zooloqu bir bilet hədiyə eləyirlər ailəvi bir yerdə. Ailəsindən bir yerdə gəlsin. Bir sirk üçün bilet hədiyə eləyirlər. Sirk bilirsiniz də o heyvanları falan oynadılar. İndi-indidir kimi 20-ci ildə bir çox yerdə qadağan eləyirlər sirkləri heyvanlara qarşı kobud rəftara görə. Sirkə dəvət eləyirlər. Otururlar ön sıralarda, ən ön sıralarda. Və tamaşa gedir, nə bilim, gəlir klonlar çıxış eləyir, nə bilim, gimnastlar çıxış eləyir, heyvanlar arada gəlib çıxır. Və sonda səhnəyə bir fil çıxardırlar. Və fil ətrafa baxır, belə bütün hər yerə baxır, uzaqdan alimi görür. Uzaqdan alimi görür, göz-gözə gəlirlər, yəni belə baxırlar da bir-birinə, yəni fil də heyvanda görür. Və fil alimi görür, alimə yaxınlaşır yavaş-yavaş. Gəlir alimi yanına, alimin gözü yaşarır. Fil bu xortum yoxdur. Xortumla götürür, belə alimi qucaqlayır və qaldırır pox kimi yerə çırpır, çünki həmən fil deyildi. Nə gözləyirdiniz? Gecəniz xeyirə.